Bir aydır ki, şəhid ailəsi üzvləri və müvətən müharibəsi qazilərinin məşğulluğunun təmin edilməsi məqsədi ilə məşğulluq marafonu həyata keçirilir. Bu müddət ərzində marafona qoşulan işə götürənlərin sayı 300-ə çatıb. Bəs nə qədər insan işlə təmin olunub? Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli bu barədə ATV Xəbərə danışıb. Son bir ayda 200-ə yaxın qazi və şəhid ailəsinin üzvü işlə təmin olunub. Məşğulluq marafonuna qoşulan 250-dən artıq şirkət 1100-dən artıq vakansiyanı elektron sistemə yerləşdirib. Vakansiyalar arasında təhsil və bank sektorundan gələn təkliflərlə yanaşı xidmət sahələri də mövcuddur. Bizə təqdim olunan vakansiyaların təxminən 70%-dən artığı özəl sektorun payına düşür. Bu vakansiyaların arasında xidmət istiqaməti var, istehsal istiqaməti var, turizm var, vətəndaşlara xidmət üzrə istiqamətlər və digər peşələr var. Əmək haqqları 300 manatdan 1800 manata qədər dəyişir. Məşğulluq marafonu qəhrəmanlarımızın məşğulluğuna bir dəstək olar şüarı ilə reallaşdırılır. Qazilərimiz və şəhid ailə üzvlərimizin yerləşdirilməsi iki istiqamətdə aparılır. Bir, bizim özümüzdə olan 3000 şəhid ailə üzvlərinin bazası və eyni zamanda 12000-ə yaxın qazimizin bazasında olan məlumatlar təhlil edilərək bizə təqdim olunan vakansiyalara uyğunluğu müəyyən edilir və göndərişlər həyata keçirilir. Eyni zamanda biz bu kateqoriyada olan şəxslərimizə onlayn bir resurs yaratdıq ki, şəxslər daxil olub öz məlumatlarını təqdim etsinlər. Dövlət Məşğulluq Agentliyi tədbirlər planına uyğun olaraq şəhid və qazi ailələri ilə görüşüb onların özünəməşğulluq proqramlarına cəlb edilməsi istiqamətində də iş aparır. Biz 6000-dən çox şəxsin məşğulluğunu artıq təmin etmişik. 5000-dən çox şəxs özünəməşğulluq proqramına cəlb olunubdur, 1000-ə yaxın şəxs ictimai işlərə cəlb olunubdur, 100-ə yaxın şəxs əmək haqqının birgə maliyyələşməsi prosesinə cəlb olunubdur, 500-ə yaxın şəxs özəl müəssisələrdə və digər işə götürənlərdə müxtəlif münasib işlərlə təmin edilmişdir və bunun davamı olaraq biz 6000-dən çox şəxsi, 7000-ə yaxına şəxsi biz işlə təmin etdikdən sonra gördük ki, 15000 şəxsin təxminən 50%-ni məşğulluğu təmin edilmişdir. Digər 50%-ni məşğulun təmin olunması üçün bu məşğulluq marafonu elan edildi və məqsədimiz məşğulluğu təmin olunmayan həmin bu 7000-8000 şəxsin işlə təmin olunmasıdır. Agentlik sədri bildirdi ki, bu kateqoriyadan olan bütün işsiz şəxslərin ilin sonuna qədər işlə təmin olunması nəzərdə tutulub. Zümrüd Tahirqızı İsa İsmayılov, ATV Xəbər.